Və şəhidlər niyə görə deyirlər ində Rabbihim? Şəhidləri gəlir tez-tez yad eləyək. Şəhidlər ona görə ində Rabbihimdir ki, şəhidlər nəfsin düz o mərkəzi nöqtəsini nişan alırlar. Şəhid yəni vurur yoxa çıxardır məni birdən-birə. Ona görə şəhidi aparır. Çünki heç bir maniyə qalmır. Deyir, şəhidlər Allahın camalına, vəchullaha tamaşa eləyib zövq alarlar. Çünki ortada maniyəni darmadağın eləyiblər. Ona görə deyirlər, gedin onların məzarına, onların ziyarətinə, onların məclisinə, onların ətri gələn hər yerə. Çünki onların o haləti sizə sirayət edir. Qəbirləri vasitəsilə, məzarları vasitəsilə, Kərbəladan başda ta gəl bütün şəhidlərə qədər bu təsiri göstərir insana. Mübarizəni şirinləşdirirlər. Bilirsən, niyə görə Kərbəlaya qədəm qoyanda insanın vücudunu bir qəribə xoş hal bürüyür, ona görə ki, o keçdiyi bütün mərhələlər var ya, bu mübarizənin ən nəhayətində də İmam Hüseyin əleyhissalam. O haldan sənə başlayır sirayət eləməyə, ruhuna damcılamağa, axmağa başlayır. Və sən də başlayırsan, o əsl insanlıq halı odur, ondan zövq almağa. Və budur əsas fəlsəfəsi.